Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Malatya'da dağıntılar altında kalan 4 nəfər tələbəmiz xilas edicilər tərəfindən tapılıblar. Bu barədə Azərbaycan Universitetləri Facebook səhifəsində paylaşım edilib. Qeyd edilib ki, dağıntılar altında olan tələbələrimizin adları səslənib. Tələbələr cavab veriblər və onların hər biri sağdır.